Salam değerli izleyiciler. Videonu beğenip kanala abone olun ki videodan daha çok insan məlumatlansın. Önceden teşekkürler. Separatçılar Azerbaycanlıların aksiya keçirdiği yola doğru gitmeye hazırlaşırlar. Türkistan AS haber verir ki, bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Xankəndidən olan separatçılar şəhər kənarında toplaşıblar. Onlar Azerbaycanlı fəalların piketinin keçirildiği Laçın-Şuşa-Xankəndi yoluna doğru hərəkət etməyi planlaşdırıblar. Separatçı Tigran Petrosyan isə deyir ki, sülhməramlılar öz tapşırıqlarının öhdəsindən gəlmir. Əvvəlcədən də xəbər verdiyimiz kimi, Azərbaycanlı ekofəallar Qarabağdakı Rus sülhməramlılara qarşı etiraz aksiyası keçirirlər. Hazırda etirazlar davam edir. Konkret AS xəbər verir ki, etirazçılar qida və geyimlə təmin edilib. Şuşa-Xankəndi yolunun həmin hissəsinə işıq çəkilib, çadırlar qurulub. Monitorinqlərə şərait yaratmayan sülhməramlıların komandanı Valkov, Valkov sədaları ilə əraziyə çağırılır. Lakin deyəsən, ayı mağarada qış yuxusuna gedib. Bu arada Nikol Paşinyan Azərbaycanın Xankəndiyə hücuma hazırlaşdığını bəyan edib. Belə getsə hücum qaçılmazlaşır. Amma hələ ki etiraz aksiyasıdır. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.